Qardaşım, bu şəlpə sələfilərə denən ki, mənim adımdan. Bir dənə bir adam örgədəndə, bir adam bizlə üzbəüz çıxardığında bir kişiyə oxşayanların çıxardığında. Bilirəm, olayın içində bir normal adam var ki, bir normal adam da örgətsinlər. Osta bandat deyildi, DTX dedi, o da bilmir nə varianta əl atıblar. Bu xəstəni durublar gecə gündüz sosial şəbəkədə. Tipa görə indi bu nəsə deyir. Onsuz da mən ona dedim, mən ona xəbər demişdim ki, ay kişi yazıqsan, ay bədbəxt, mən sənin sudbanla oynamaq istəmirəm. Git, adamı tap. Mən əvvəldən sizin sastavınıza demişdim ki, başınız girmədiyin yerə burnunuzu soxmayın. O pota başlarınız sizə ağırlıq eləməsin. Onsuz da biz hər yerdəyik, yenə də deyirəm, biz hər yerdəyik və hər yerdə bizim qardaşlarımız da var, dostlarımız da var. Gözlənilmədən an sizin ağzınızı elə cırırlar ki, özünüz bilməzsiniz ki, hardan gəldilər, haradan getdilər. Hər şeyin öz təri var. Onsuz da bu vəhabilərdir, bu sələfilərdir. Biz bunların heç birini hiss eləmirik. Biz heç bunları seriozunu qəbul eləmirik, heç birini. Yenə də dediyim kimi, məni məcbur eləməyin sizin sudbavızla oynayayım. Gedin başınızı salın aşağı, gedin yaşayışınızı yaşayın. Bundan sonra sosial şəbəkədə şiyələr haqda, biz haqda danışanda o qulağın dibi ha, sənə bir dənə yaddaş olsun. Ha, adamın bu ağzın seriozunu bu belə cırırlar. TikTok'da, MikTok'da yox. Ha, özü deyəsən belə böyük bir figur istəyəmişdin, belə bir özü nəsə bir şey istəyəmişdin. Sənə mən demişdim əvvəldən. Bundan sonra get başı sal, öz yaşayışı yaşa. Məndən daha çox danışıq getdi, məndən daha çox söhbət getdi, qulağın dibi yadıma düşsün. Yaxşımı? Qulağın dibinə biz qaşan şiyələrdən bir dənə qaşan sənsin sırğa hazırladı, qoydu qulağın dibinə ki, yaddaş olsun sənə. بعد اعلام جنگ بخونید نماز وحشت برسم پشت خاک ریزتون فقط اشهد این تجاوز رپی بعد ضد حملت خودکارا زیر گلو رو سینه سر رپه رو الله اکبر الله اکبر الله اکبر